ölkəsi olmaqla yanaşı artıq yaşıl enerji ölkəsinə çevrilirik. Və bugün Ağşəhər həm də bütün dünya üçün bir nümunə ola bilər. Belə bir sərgi etsək, təmiz havada, köhnə, qara şəhər, müasir Ağşəhər, yəni bu turistlər üçün də maraqlı olar. Bundan qabaq təsəvvür eləmək olmazdı ki, buranı belə gözəlləşdirmək olar. Ekoetika bu gün saat 13-də.